il bizim 10 illiyimizdir. İlk öncə özümüz haqqında məlumat verim. İndi az çox bacardığımızdan biz ekoloji maarifləndirmə ilə məşğuluq. Burada işlərimizdən qalan kitablarımız var, stendimiz var özümüzə aid. Maraqlanan tanış ola bilər orada. Onu deyim ki, bu illəri biz Azərbaycan Respublikası Prezidenti yanında Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə məktəblilərin milli parklar ərazisində ətraf mühiti müşahidə edərək öyrənilməsi layihəsini həyata keçirmişdir. Biz bu layihə çərçivəsində 3 milli parkı nəzərə götürmüşdür. Biri Şirvan Milli Parkını, biri Göygöl Milli Parkı, ikinci də Şahdağ Milli Parkını. Şirvan Milli Parkına biz Bakı məktəblərini, Bakı Anadolu Türk Lisesinin öyrəncilərini apardıq. Düzdür, Gəncədə və Vəndamda biz məktəbi seçmişdik internatdan. Amma Bakı məktəblərində, Türk məktəbində, Türk Anadolu liseyində bizim həmkarımız var, Məlahət xanım. O həmişə deyirdi ki, gəlin bizim məktəbdə də maarifləndirmə tədbiri keçirdi. Ona görə onu seçdik biz. Təşəkkür edirəm Məlahət xanıma da. Layihədən biz nəzərdə tutmuşduq ki, 10-15 nəfər təbiəti sevən uşaqlar, təbiət istiqamətində gələcək həyatını qurmaq istəyən uşaqlar, sənətini seçən uşaqları aparaq. Amma layihə o qədər böyük vüsət aldı ki, elə Türk Anadolu Lisesindən 26 uşaq getdi bizi. Bir avtobus olaraq apardıq Şirvan Milli Parkına. Əvvəl Şirvan Milli Parkı birisi də çöllü idi. Uşaqlar elə deyir, abla, bura nədir? Çöllü idi. İnək var burada. Deyirəm, yox, burada olan elə şeyləri siz görəcəksiniz, onda sizə valeh olacaqsınız. Həqiqətən də o parkın Ekologiya Təbii Sərvətlər Nazirliyinə təşəkkür edirəm ki, o şəraiti bizə yaratdılar, orada bizə bələdçi verdilər və parkın ərazisini bələdçi bizi gəzdirdi. Çox gözəl maarifləndirici bir tədbir keçdi uşaqlarla. Şuradan da bizim koordinatorumuz Gülsabah xanım iştirak eləyirdi. Və uşaqlar ətraf mühiti o qədər maraq göstərdi, o qədər gözəl şəkillər çəkdilər ki, biz amma biraz tənbəllik elədilər, göndərmədilər, çox az bir miqdarda şəkil göndərdilər. Sonra biz Gəncəyə getdik. Gəncədə də həmçinin Hacıkənd qəsəbəsində olduq. O məktəbi də mən internetdən seçmişdim. Adı biraz qəribə idi, heç belə məktəb adı görmürüm. Ümumtəhsil məktəbi. Həmişə tam orta məktəb, ya nəsə başqa cürdür. Bu qəribə gəldiyi üçün seçdim bu məktəbi. Məktəbə gedəndə valeh oldum. Məktəbdə cəmi 22 uşaq birdən 9-acan təhsil alır. Qəsəbə balacadır. Mən o qəsəbədə olmuşdum qaçqınlar olan vaxt, orada çox ətraf mühitdə ciddi ziyan dəymişdi. İndi Allaha şükür qaçqınları oradan köçürdüblər və ətraf mühit də özünü inşallah bərpa eləyəcək, əvvəlki vəziyyətinə düşəcək. Bu orada da gözəl tədbirimiz oldu, uşaqlara tapşırıqlar verdik. Sonra biz Vəndama getdik, Qəbələ rayonuna. Orada da baxmayaraq ki, tətil idi, bütün məktəb demək olar ki, bizi gözləyirdi uşaqlar. 30 neçə uşaq var idi tədbirdə. Uşaqlara biz başa saldıq, nə istəyirik, necə işlər görsünlər. Və biz 10 gün onlara da vaxt verdik. Uşaqlar çoxlu şəkillər göndərdilər. Hədsiz dərəcədə seçim də bizim üçün çəkmək, eləmək ağır idi. Çünki düşünürəm ki, sizin üçün də seçim eləmək çətin olacaq. Çünki biz istəyirik ki, bu uşaqlara biz təbiətin dostu sertifikatı hazırlamışıq. Bu sertifikatları vermək üçün indi bugün bir məktəbi qalib seçəcəyik. Belə bir sertifikat verəcəyik uşaqlara. Həsənə burada təbiətin dostu sertifikatı təqdim edirik. Təbrik edirik. İnşallah yaradıcılığın uğurlu olsun. Təbrik edirəm sənə. Əlimizdir, gəl. Əli, gəl sən də bura. Təbrik edirəm səni. Sevil xanım, sizin həmkarınız olaraq sizin bütün uğurlarınıza mən həmişə sevinirəm. Çox sağ olun. Xüsusilə də bu təbiətlə əlaqədar fəaliyyətinizə. Çünki sizin fəaliyyətiniz tək bu sahədə deyil. Bizim ortaq bir maraqlar bir sahəmiz var. Mədən sənayesində şəffaflıq təşəbbüsü. Amma bu sahə məni həmişə maraqlandırır. Çünki biz elə bir zamanda yaşayırıq ki, insanlar sanki öz, necə deyim, təbiətə münasibətdə tam istədiyimiz münasibətdə deyillər. Yəni, çox vaxt biz unuduruq ki, bizi dünyaya gətirən, yaradan bu təbiətdir və göydəki Allahdır. Biz
insanlar çox vaxt arzu edirlər ki, dünyadan köçəndə cənnətə düşsünlər. Amma unuduruq ki, elə yaşadığımız da cənnətdir. Bu cənnəti biz qorumalıyıq, bu təbiəti biz qorumalıyıq. Bakı Türk Ortaokulu olaraq bu fəaliyyətə katıldıq. Öğrencilerimiz, hatta az önce de söylendi, beklenenden daha fazla bir rağbetle. Biraz mahcup oldum, otobüste yer mi kalmadı diğerlerine diye. Bir taraftan da sevindim bu kadar büyük istek duymuş olmalarına. Hakikaten de yani insana karşılıksız en fazla imkan veren, en fazla nimet veren şey tabiat. Ama insanların da en az kıymetini bildiği şey tabiat maalesef. Yani en nankörce davrandığımız, bazen hayvanlardan oradan buradan örnek veririz nankör diye ama galiba herhalde biz onlardan da nankörüz tabiata karşı. Doğrusu Azerbaycan'da birçok yönü itibariyle baktığında aslında ben tabiata çok fazla saygısızlık edildiğini düşünmüyorum. Yani birçok yönü itibariyle doğasının korunduğunu düşünüyorum. Çünkü doğal bozulma genelde küreselleşmenin getirdiği ekonomik doğrularla bağlantılıdır. Sanayileşme vesaire. Dolayısıyla da bunlarla birlikte kirlenme ya da tabiata zarar verme vesaire. Mesela Türkiye'de barajlar yapılıyor. İşte ağaçlar kesiliyor. Dağların içerisine kamyonlar giriyor vesaire. Belki izliyorsunuz. Sürekli böyle tabiat kıyımıyla ilgili veya maden aramayla ilgili sürekli böyle kıyımlar çıkıyor. Allah'tan burada denizde çıkıyor. Belki deniz kirliliği oluyordur ayrı konu ama normalde ben Azerbaycan'ın çok bölgesini gezdim. Çok hakikaten doğaya karşı meraklıyım. İmkan olsa ben de çocuklarla orada bulunmak isterdim. Resimler beni aldı çok başka diyarlara götürdü. Çünkü küçüklüğümü ve çocukluğumu kentte yaşamış bir insanım. Bitkilerle, hayvanlarla her zaman hemhal etmiş bir insanım. Dolayısıyla da resimler çok hoşuma gitti. Orada ben de olmayı çok isterdim.